Yüzlərlə adı və soyadı əllə ayırmaq üçün hələ də saatlarınızı xərcləyirsiniz. Bu videodan sonra o işi cəmi 5 saniyəyə həll edəcəksiniz. Dostlar salam. Bu gün sizə Excel-də işləyərkən çoxumuzun qarşısına çıxan, bəzən saatlarımızı alan bir problemin saniyələr içində həllini göstərəcəm. Təsəvvür edin ki, sizə uzun bir siyahı verilib və hər kəsin adı, soyadı eyni xanada yazılıb. Bizdən isə adları bir sütunda, soyadları isə digər sütunda ayırmaq tələb olunur. Bunu tək-tək əllə yazaraq vaxt itirmək əvəzinə gəlin görək Excel bunu bizim üçün tək kliklə necə edir. Dostlar, videonun sonunda insanların bilmədiyi, 90% insanın bilmədiyi xırda bir nüansı göstərəcəm. Bu nüans nədən ibarətdir? İndi etdiyimizdə görəcəksiniz. Biz bunu ayırdığımızda adlar A sütununda, bedlər, soyadlar B sütununda yazılır. Amma biz bunu adı hansı sütunda, soyadı hansı sütunda istəyiriksə necə verəcəyimizi tək kliklə onu da sizə göstərəcəm. Bonus olaraq göstərəcəm. İndi isə başlayaq. İlk növbədə dostlar ayırdığımız siyahını, ayırmaq istədiyimiz siyahını seçirik. A sütununu mən seçdim. Buradan yuxarıda paneldən görürsünüz data bölməsi var. Oraya gəldim. Sağ tərəfdə baxsanız text to columns, mətni sütunlara böl düyməsi görəcəksiniz. Həmin düyməyə sıxırıq. Və burada delimited çıxır, ayrılmış, yəni heç bir şeyə vurmuruq, sadəcə next-i vururuq. Mən bunu etdiyim üçün space bölüm tuşu qalıb. Burada nədir dostlar? Biz nə edirik? Sadəcə Excel'in məntiqini qavramağa çalışın. Ad, soyad. Biz bunu ayırsaq nə etməliyik? Boşluq buraxmalıyıq, düzdürmü? Ona görə nə edirəm? Space, yəni boşluq qutusunu işarələyirik. Və next-i vuraraq buradan heç bir şey etmədən finish veririk. Gördünüz mü dostlar? A sütununda adlar, B sütununda soyadlar gəldi. Yaxşı, mən istəyirəm ki, A sütununda ad soyad eyni qalsın. A ad olsun ancaq, B sütunu ancaq ad olsun, C sütunu isə ancaq soyad olsun. Yaxşı, mən bunu necə edəcəm? Geri qayıdıram. İndi nə edirəm dostlar? Ən kritik nöqtə burasıdır. Yenə dataya gəldim. Text to columns, delimited, next, space olduğu kimi qalır. Dostlar, indi gəldik əsas məsələyə. Destination burada. A dollar bir işarəsi. Dostlar, seçirəm bunu. Və A 1-dir, B 2-dir, C 3-dür. Bu cür gedir. Bax, seçirəm B 2. Düzdürmü dostlar? Enter'i vurdum. Və gəldim, finish verdim. Dostlar, gördünüz mü? A'da adlar, B'də adlar, C'də soyadlar. Buraya yuxarıya ad yazıram. Buraya da soyad yazıram. Bizim üçün onu yazmağa da yer bıraxdı. Gördünüz mü dostlar? Bu tək kliklə çox rahat, çox asan bir şəkildə bunu həll etdik. Və budur. Artıq problemimiz aradan qalxdı. Lazımsız yerə vaxt itirməyəcəksiniz bundan sonra. Ümid edirəm bu qısa dərs işinizə yaradı. Dostlar, sizdən xahişim videonu bəyənməyi və mənim yeni karyera alətlərim səhifəsini izləməyinizdir. Kanala abunə olmağı unutmayın. Yeni videolar gəlsin. Növbəti dərslərdə görüşənədək özünüzə yaxşı baxın. Allah'a emanet olun.